Mən Bərdəş şəhər sakini Yusufov Orxan, ictimai fəal. Bir neçə gün bundan öncə öz şəxsi TikTok səhifəmdə Bərdə rayonu Zümrüxan kəndi arasında yerləşən Yanaq Ailəvi İstirahət Mərkəzindəki Amsantar vəziyyətlə bağlı paylaşım vermişdim. Və bundan sonra mən müraciət vermişdim ki, Yanaq Ailəvi İstirahət Mərkəzinin rəhbəri Famil Bəyənoğlu Laçın Nəbizadə başqa bir şəxsin vasitəsilə mənə mesaj göndərmişdi ki, yəni mən müraciəti keçən dəfə bildirmişdim. Və bu gün biz Laçın Nəbizadə ilə görüşdük və diskusiya apardıq və məlum oldu ki, həmən mesaj Laçın Nəbizadə tərəfindən şəxsən mənə yazılmayıb, yəni kiminsə vasitəsilə o mesaj mənə gəlib çatıbdı və o mesajda da müəyyən təhriflərə yol verilir və bu diskusiya əsasından məsələlərin müzakirə elədi və o insanın səmimi və gözəl bir insan olduğunu yəni gördüm və aramızdakı anlaşılmazlığı yoluna qoydu. Və mən də cavan gənc, Laçın Nəbizadə də cavan gənc olduğuna görə aramızdakı anlaşılmazlığı burada bağlayaraq mən də üzrxahlığımı bildirdim və Laçın Nəbizadə də bildirdi ki, mən o məsələdə yəni təhrif olunduğuna görə sizi əslində təqdir eləməmişəm, yax sizə qarşı hər hansısa bir sədəbə orada müəyyən mesajda, müəyyən sözdə təhrif olunduğundan yanlış anlaşılmazlıqlar olubdur. Ona görə mən bütün kanallardan xahiş edirəm, bu məsələlərin yenidən ictimailəşdirilsin və bu məsələ artıq həll olunubdur. Yəni bizim yanaq su Ailəvi İstirahət Mərkəzi ilə bağlı şəxsən mənim heç bir problemim qalmır və xahiş edirəm bütün kanallardan bu məsələni ictimailəşdirsinlər və mən təşəkkür edirəm bütün kanallara da ki müraciətlərimizi dinləyib və ictimailəşdirirlər. Sağ olun.